İtalya'nın Veneto eyaletinde 78 yaşlı kişi koronavirüsün kurbanı olup. Deutsche Welle agentliği ülkenin Səhiyyə Nazirliğine istinaden haber verir ki, 10 gün önce hastaneye yerleştirilen koca bugün vefat edip. İtalya'nın Səhiyyə Naziri Roberto Speranza açıklamasında bildirip ki, Veneto ile Sərhəddə yerleşen Lombardiya vilayetinde azı 14 koronavirusa yoluxma halı qeydə alınıb. Qeyd edək ki, bu koronavirus səbəbindən Avropa Birliği ölkələrində yaşayan vətəndaşlar arasında ilk ölüm faktıdır. Fevralın 15-də Fransadakı ölüm faktı isə bu ölkəyə səfər edən Çin vətəndaşında qeydə alınmışdı.